Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala eşrefil enbiya'i vel mursalin. Nebiyyina Muhammedin ve ala alihi ve sahbihi ecmain. Rabbi şirah li sadri ve yessir li emri. Ve ahlul ukdata min lisani yafkahu kavli. Amma ba'd. Aziz kardeşlerim, hemşekikimiz size Allah'tan korkmağı, takvalı olmağı nasip edirəm. Yine Bakara suresinin tefsiri devam edir. Uca Allah 191-ci ayədə buyurur ki: "Vaqtuluhum haythu thaqiftumuhum wa akhrijuhum min haythu akhrajukum. Wal fitnatu ashaddu min al-qatl. Wa la tuqatiluhum inda al-masjidil haram hatta yuqatilukum fih, fa in qataluukum faqtuluhum kadhalika jazaa'ul kafirin." Onlara, sizinlə vuruşan müşriklərə, harada rast gəlsəniz öldürün. Sizi çıxartdıqları yerdən, Məkkədən siz də onları çıxardın. Fitnə, yəni şirk, küfür, qətildən də pisdir. Onlar sizinlə Məscid-ül Haramın yanında vuruşmayınca, siz də onlarla orada vuruşmayın. Əgər sizinlə vuruşsalar, siz də onları öldürün. Kafirlərin cəzası belədir. Burada Allah Subhanahu taala deyir ki: "Əl-fitnətu əşəddü minəl qatl." Fitnə, şirk, küfür ölümdən daha pisdir. Lakin hər ikisi pisdir. Orada vuruşmaq, adam öldürmək haram olunan yerdə günahdır. Orada şirk etmək, küfr etmək, o da günahdır. Lakin daha böyük günah olmasın deyə aşağı, daha aşağı, yəni daha kiçik günahı etmək olar. Və Səd Rəhməhullah deyir ki, bu ayədən məhsul qayda çıxarılır. Alimlər deyir ki, yərtəqibu axafful məfsədəteyn liddəfi ələhə. İki fəsaddan daha az olanı götürülür ki, daha çox olanın qarşısı alınsın. Və bunun şirk, küfür olduğunu Əbu'l-Aliyə, Mücahid və s. təsdiq etmişlər. Sonra Mücahid deyir ki, belədir kafirlərin cəzası. Əlbəttə, kafirləri döyüş yerində harada rast gəlsəniz, öldürməlisiniz. Amma elə növ kafirlər var ki, əminəmanlı bir yerdə yaşayır, onları gedib öldürmək olmaz. Onlara rast gəldikdə onları öldürmək olmaz. Əksinə, onların haqqı var, o haqqı ödəmək lazımdır. Bu da müstəmindir, müstəcirdir, zimmidir. Bu kafirlərə toxunmaq olmaz. Hətta zimmi barəsində Peyğəmbər s.ə.v deyir ki, kim bir zimmini öldürsə, cənnətin iyisini duymayacaq. Halbuki cənnətin iyisi 40 il məsafədən duyulur. Amma, baxın, Allah s.ə.v Məscid-ül Həramın içində vuruşmağa qadağan edir. Lakin sizinlə vuruşurlarsa, siz də onlarla vuruşun. Yəni, bu şərtdir. Belə bir halda kafirlərlə vuruşmaq olar. Haram olsa da o yer, yəni haram buyurulan yerdə belə kafirlərlə vuruşmaq caizdir. Və orada kafirlərlə vuruşub öldürsəz, elə bu da onların cəzasıdır. Sonra Allah Subhanahu taala deyir: "Fəin təhəu fəinəllaha ğafurur rəhim." Əgər onlar küfrə və döyüşə son qoysalar, şübhəsiz ki, Allah bağışlayandır, rəhimlidir. Son qoysalar, yəni tövbə etsələr. Tövbə etsələr, əlbəttə ki, Allah bağışlayandır, rəhimlidir. Onda Allah onları bağışlayar. Yoxsa kafir döyüşü saxlasa, sülh bağlasa, döyüşməsə, o demək deyil ki, Allah onları bağışlayacaq, Allah rəhm edəcək onlara. Xeyr. Tövbə etsələr, buna da Mücahid rahimehullah təfsir verir ki, tövbə etsələr, Allah subhanətə alə onları bağışlayar. Sonra Allah təala buyurur ki, وَقَاتِلُهُمْ حَتَّى لَا تَكُونَ فِتْنَةٌ وَيَكُونَ الدِّينُ لِلَّهِ فَاِنْ اِنْتَهُ فَلَا اُضْوَانَ اِلَّا عَلَى الظَّالِمِينَ. Yenə deyir ki, fitnə, yəni şirk, küfür, aradan qalxana qədər və din ancaq Allaha məxsus edilənə dək onlarla vuruşun. Ola bilər. Şirk aradan qaldırılsın. Lakin bu kifayət etmir. Din də yalnız Allaha məxsus edilməlidir. O vaxta qədər Allah sonra deyə onlarla vuruşun. Əgər onlar küfrə və döyüşə son qoysalar, düşmənçilik ancaq zalimlərə olar. Yəni müşriklərə, kafirlərə. Tövbə edənlər istisnadır. Və Peyğəmbər s.ə.v deyir ki, "Umirtən uqatilən nəsə həttə yəqul lə iləh illallah." İnsanlar tək Allaha ibadət edənə qədər, ona şəriş qoşmayana qədər, yəni lə iləh illallah kəlməsini tətbiq edənə qədər onlarla vuruşmaq mənə əmr edildi. Vuruşmaq burada
iki mənanı özündə əks etdirir. Birinci məna sevalanı. Bu, o dövr müsəlmanlara aid idi. Və həmçinin hər bir bacarığı, istedadı olan, yəni buna imkanı olan müsəlmanlara aiddir. İmkanı olmayan zəif müsəlmanların vuruşması isə ancaq və ancaq elmdən olur. Mübarizə aparmaq yalnız elmdən olur. Nafi rahmehullah deyir ki, bir kişi İbn Ömər radiyallahu anh yanına gəlir, deyir ki, Əbu Abdurrahman, sənə nə vaad edir ki, bir il həcc edirsən, bir il ümrə edirsən və Allah yolunda olan cihadı tərk edirsən. Əksinə, ona cəmaatı həvəsləndirməli, özün də ona can atmalısan. O da deyir ki, qardaşım oğlu, İslam 5 əsas üzərində qurulmuşdur. Allaha və onun elçisinə iman gətirmək, 5 və vacib namazları qılmaq, Ramazan orucunu tutmaq, fərz buyurulmuş zəkatı vermək və Allahın evini, yəni Kəbəni həcc ziyarəti etmək. O da deyir ki, Əbdurrahman, görmürsən Allah subhanahu teala Quran-ı Kərimdə nə deyir? Deyir ki, وَاِنْ تَعِفَتَنِ مِنَ الْمُؤْمِنِينَ اَقْتَتَلُوا فَاصِحُ بَيْنَهُمَا فَاِنْ بَغَتْ اِحْدَاهُمَا عَلَى الْأُخْرَى فَقَاتِلُوا لَّهِ تَبْغِي حَتَّى تَفِي اِلَى اَمْرِ اللّٰهِ İki tayfa bir-biriyle vuruşarsa, iki mümin tayfa, onların arasında sülh yaradan. Eğer onlardan biri, hansı biri, həddi aşsa, onlarla axıra qədər vuruşsun. Onları öldürənə qədər. Və onlar Allahın əmrinə qaydana dək. Bu ayəni də onunla izah edir ki, وَقَاتِلُهُمْ حَتَّى لَا تَكُونَ فِتْنَةٌ və şirk aradan qaldırılana qədər onlarla vuruşun. İbn-i Omar radiyallahu anh deyir ki, biz Peyğəmbər s.ə.v-in dövründə elə belə də edərdik. Müsəlman az idi və bizlərdən bəziləri dinində imtihan olunardı. Kimisini öldürərdilər, kimisinə dəhşətli əzablar verərdilər. O vaxta qədər ki, müsəlmanların sayı artdı. Ondan sonra bax, sən deyəni etməyə başladıq. Sanki İbn-i Umar demək istəyir ki, sən dediyin vaxt deyil. İndi hal-hazırda sən dediyin vaxt deyil. Sonra Allah subhanahu teala deyir ki, Əşhərul-həramu bişərul-həramu vəl-hürumətü qısas. Fəməni ətədə aleykum fətədə aleyhi bimithli mətədə aleykum. Vəttəqullahu aləmə ənnəllaha məəl-muttəqin. Haram ay, haram ayın qarşılığıdır. Yəni, haram ayda sizinlə müşriklərlə vuruşmağınız, haram ayda onların sizi qarşı vuruşmasının əvəzidir, cəzasıdır. Haram edilənlər, yəni onları pozmaq, qarşılıqlıdır. Onlar o haram edilən yerdə o qanun qaydanı pozur, siz də pozub onlarla vuruşa bilərsiniz. Hər kim sizə qarşı təcavüz edərsə, siz də ona qarşı onun təcavüz etdiyi kimi təcavüz edin. Allahdan qorxun və bilin ki, Allah müttəqilərlədir. Baxın, əvvəlcə Allah subhanətə alə deyir ki, haram ay, haram ayın qarşılığıdır. Sonra isə deyir, haram edilənlər. Bir şeydən danışır, ay. Sonra isə cəmalda deyir, haram edilənlər. Haram edilənlər burada deyildikdə, haram ay qəst edilir, haram ölkə qəst edilir, yəni Məkkə. Və bir də ihrama girdikdən sonra o haram olan şeylər qəst edilir. Ki, ihramda elə şeylər etmək olmaz. Haram ay dedikdə isə, ümumiyyətlə, haram ayların sayı 4-dür. Allah subhanətə alənin dərgahında ayların sayı 12-dir və Allah subhanətə alə deyir ki, minhə arbaatun hurum 4-ü onlardan haram aylardır. Rəcəb, Məhərrəm, Zilqədə və Zilhicə ayları haram aylarıdır. Allah subhanətə alə bunu dedikdən sonra minhə arbaatı hurum deyir, zəlikə dinul qayyim fələ tazlimu fihinnə ənfusəkum. Bu doğru dindir. Və o aylarda özünüzə zülm etməyin. Haram aylarda özünüzə zülm etməyin. Və döyüşmək, vuruşmaq da zülmün bir növüdür. Peyğəmbər s.ə.v bu aylarda heç vaxt döyüşə çıxmazdı. Heç vaxt döyüşə çıxmazdı. Rasulullah s.ə.v Hudeybiyyə sülhündə Qureyş onları geri qaytarır. Qoymur ki, ümrə ziyarətini etsinlər. Peyğəmbər s.ə.v onlarla döyüşmür, sülh müqaviləsi bağlayıb, Zilqədə ayında olur və geri qayıdır. İbn Abbas radiyallahu deyir ki, Peyğəmbər s.ə.v müsəlmanlar ki, o Məkkəyə gəldilər, bu vaxt onlar az idilər və onların müşriklərə qarşı bir qüvvəsi yox idi. Odur ki, onlara qarşı olan əziyyətlərə və s. səbr edirdilər.
Lakin müsəlmanların sayı çoxaldıqdan sonra sizə qarşı kafirlər nə edirlərsə, onun mislində də siz onlara edə bilərsiniz. Bunu da başqa ayə ilə izah edilir. İbn-i Kəsir rəhməllə bunu gətirir. Allah s.ə.v. deyir, وَاِنْ عَاقَبْتُمْ فَاَقِبُوا بِمِسْلِمَا عَاقِبْتُمْ بِهِ Sizə necə cəza verilirsə, siz də onun mislində cəza verə bilərsiniz. Sonra Allah s.ə.v. deyir, وَاَنْفِقُوا فِي سَب۪يلِ اللّٰهِ وَلَا تُلْقُوا بِأَيْدِيكُمْ اِلَى التَّهْلُكَةِ وَاَحْسَنُوا اِنَّ اللّٰهِ مَا الْمُحْسِنِينَ Malınızdan Allah yolunda xərcləyin və öz əllərinizlə özünüzü təhlükəyə atmayın. Yaxşılıq edin, həqiqətən Allah yaxşılıq edənləri sevir. Həqiqətən Allah yaxşılıq edənləri sevir dedikdə, muhsin qəst edilir. Muhsin də kimdir? Peyğəmbər s.ə.v. sual soruşur Cəbrail əleyhissalam ki, ihsan nədir? Deyir ki, Allaha elə ibadət et ki, sanki onu görürsən. Əgər bunu edə bilmirsənsə, onda elə ibadət et, elə hiss et ki, o səni görür. Bu cür etiqadla ibadət et. Və bu ayə gördüyünüz kimi maldan xərcləmək üçün nazil edilmişdir. Ənsarlar barəsində nazil edilmişdir. Ənsarlar barəsində nazil edilməyinə dəlil nədir? Əsləmə bi İmran Ət-Tucibi rəvayət edir, deyir ki, döyüşlərin birində bir nəfər vuruşa-vuruşa Rum qoşununun, Rumların qoşununun arasına girdi və o tərəfdən çıxdı, döyüşə-döyüşə. Qıraqdan baxan cəmaat qışqırdı ki, bu özünü təhlükəyə atır. Və bu ayəni gətirdilər dəlil olaraq ki, özü özəli ilə özünü təhlükəyə atır. Əbu Əyyub-ül Ənsari radiyallahu anh buna işitdikdə deyir ki, xeyr, bu heç də buna görə nazil olmamışdır. Vallahi onda vuruşur ki, şəhid olsun. Bu ona aid deyil. Əksinə onlar canlarını Allah yolunda qurban vermək üçün bu cür edirlər. Bu bizim barəmizdə, Ənsarlar barəsində nazil olmuşdur. O vaxt ki, Peyğəmbər s.ə.v Mədinəyə gəldi və biz də var dövlətimizdən mühacirlərə xərcləməyə başladıq. Gördük ki, var dövlətimiz azalır. Və özümüz öz aramızda dedik ki, bəlkə öz var dövlətimizə nəzarət edək, onun çoxalması üçün çalışaq və Allah qala bu ayəni nazil etdik. Ki, özünüz əlinizlə özünüzü təhlükəyə atmayın. Ondan sonra da bizə döyüşə çıxmaq əmr edildi. Sonra Allah Subhanahu taala deyir: "Vəfimul həccə vəl umrətə lillah. Fəin uhsirtum fəməstəysərə minəl hədi və lə təhliqu rusukum həttə yəbluğəl hədi məhilləh. Fəmən kənə minkum məridən əv bihi əzəm min rəsihi fəfidyətun min siyamin əv sadəqətin əv nusuk. فإذا أمنتم فمن تمتع بالعمرة إلى الحج فما استيسر من الهدي فمن لم يجد فصيام ثلاثة أيام في الحج وسبعة إذا رجعتم تلك عشرة كاملة ذلك لمن لم يكن أهله حاضر المسجد الحرام واتقوا الله واعلموا أن الله شديد العقاب الله يشون حج وعمران تام يرنى يترن الله سبحانه وتعالى burada حج وعمرة زيارتين tam yerine getirmeye emredir. Ayəni hissə isə izah edəcəyəm. Bu əmr gəldikdən sonra Peyğəmbər s.ə.v həyatının sonuna qədər 4 dəfə ümrə etmişdir. Birinci ümrə Umratul Hudeybiyyə adlanır. Hicri tarixi ilə 6-cı ildə Zilqədə ayında o ümrəni etmişdir. İkinci Umratul Qadra, yəni Hudeybiyyədə onlara imkan verilmədi deyə onun əvəzini, qəzasını etmək üçün etdiyi ümrədir. 7-ci il, hicrətin 7-ci ilində yenə Zilqədə ayında etmişdir. Üçüncü ümrə Ümrətul Cüraniyyə. Bu da hicrətin 8-ci ilində yenə Zilqədə ayında etmişdir. Və nəhayət 4-cü ümrə hicrətin 10-cu ilində həcc ziyarəti ilə birgə, həcci bir dəfə etmişdir Peyğəmbər s.ə.v. Həcc ziyarəti ilə birgə etdiyi ümrə ziyarətidir. Bu ayədən həcc və ümrəni tam yerinə yetirin ayəsindən faydalar çıxır, nəticələr. Səhədə rəhməhullah deyir ki, bu birinci həcc və ümrə ziyarətinin vacib, fərz olduğuna dəlalət edir. İkinci, bunun tam ərkanları ilə, vacibləri ilə, sünnələri ilə bircə yerinə yetirməyin nə dəlalət edir. Üçüncü, kimlər ki, ümrəni vacib
olduğunu deyir. Alimlər hamısı ümrəni vacib görmür. Həccı vacib görürlər. Kimlər ki, yəni cümhur, əksəriyyət ümrəni vacib görür, bu ayəni dəlil gətirir. Bu ayə də onlar üçün dəlildir ki, ümrə də vacibdir. Ümrəni etmək də vacibdir. Dördüncü, bax, hətta nafilə olaraq həcc və ya ümrə ziyarəti etsən belə, yenə onları tam yerinə yetirmək vacibdir. Çünki Allah s.ə.q. umumən deyir, ümrə və həcc ziyarət etdikdə onu tam yerinə yetirin. Beşinci, bunları etdikdə gözəl tərzdə etməlisən. Altıncı, Allah üçün ixlasla etməlisən. İxlasla, yəni səmimi, yalnız Allah üçün bunu etməlisən. Və yedinci də, ehramda olarkən heç bir artıq əski hərəkət etmək olmaz ki, ona naqisliyi gətirsin. Yalnız və yalnız bir şey müstəsnadır, Allah s.ə.q. istisna edir. O da ki, əgər yolda hər hansı bir şey başına gəlsə, bir fəlakət gəlsə, haradasa saxlanılsa, Allah Allah onu bağışlayır. Sonra İbn Abbas radiyallahu anh'a deyir ki, kim həcc ömrə ziyarətini niyyət edibsə, onu tamamlayana qədər ehramdan çıxmamalıdır. Və bəzi şeylər ona halal edilmir, haram olur, qadağan edilir. Sonra Allah subhanahu teala bu ayədə deyir ki, əgər siz hər hansı bir səbəblə saxlanılarsınızsa, müəssər olan bir qurbanlıq verin. Necə ki, Peyğəmbər s.ə.v. Hudeybiyyədə saxlanıldı, yəni onların qarşısı alındı, müşriklər onları ümrə etməyə qadağan etdiyi qoymadılar, buraxmadılar. Buna baxmayaraq Peyğəmbər s.ə.v. qurbanını kəsdi, saçını da qırdı və paltarını da dəyişdi, ehrəmdən çıxdı. Amma əgər bu təhlükəni əvvəlcədən gözləyirsənsə, ehtimal böyükdür ki, gedib ora çatmayacaqsan, ümrəni tam yerinə yetə bilməyəcəksən, buna nə edirsən? Peyğəmbər s.ə.v. deyir ki, belə bir halda dua edib deyirsən ki, Allahım, harada saxlasan, yəni məni o saxladığın yerə qədər ümrə niyyətimi qəbul et, ya həcc niyyətimi qəbul et. Bu ehtimallardan birini Peyğəmbər s.ə.v. göstərir Səhih hədisdə, deyir ki, mən kusura allurizə fəqad hüllə. Yolda kiminsə ayağısınsa, büdürəsə, artıq davam edə bilməsə həcc ziyarətini, ümrə ziyarətini, artıq qurbanını da kesə bilər, saçını da qırxa bilər və ehramdan çıxa bilər. Bayaq dediyim məsələyə bir başqa bir hədis də gətirək. Peyğəmbər s.ə.v. gəlir bir qadının yanına, onu ziyarət edir, xəstə qadının yanına, Dubay binti Zubeyr radiyallahu anhə və soruşur ki, həcc ziyarət etmək istəyirsən? O da deyir, bəli, ya Rasulullah. Amma deyir, mən deyir, ağrıyıram, yəni xəstəyəm, qorxuram ki, onu yerinə yetirə bilməyim, axıra qədər. Tam yerinə yetirə bilməyim. Peyğəmbər s.ə.v. deyir ki, həcci niyyət et və şərt qoy. Deyir ki, Allahummə məhəlli heysu həbəstəni. Mənim, yəni o yerə qədər bunu edəcəyim ki, sən məni o yerdə saxlayacaqsan. Yəni, başıma bir iş gələcək və bunu davam edə bilməyəcəyim. Sonra Allah s.ə.v. davam edir, deyir, qurbanlıq öz yerinə çatana qədər başınızı qırxmayın. Sizlərdən xəstə olan və ya başından bitdən, bitlərdən və s. əziyyət çəkən varsa, başını qırsın, sonra isə fidyə əvəz olaraq ya oruç tutmalı, ya sədəqə verməli, ya da qurban kəsməli, deyir. Bir nəfər Peyğəmbər s.ə.v. yanına gəlir və deyir ki, başım ağrıyır, yəni saçımda bitlər var və Rasulullah s.ə.v. də əmr edir ki, saçını qırx, sonra da ya 3 gün oruç tut, ya 6 kəsibi yedizdir, ya da ki, qurban kəs. Bunun kəffarəsidir. Və ardıcılığa burada rəyət etmək lazımdır. Etməsən də olar. Qurbanı kəsməmişdən qabaq isə saçı qırxmaq caizdir. Burada qəsd olur ki, qurbanlıq kəsilən günə qədər saçınızı qırxmayın. Amma qurbanlıq kəsilən gün gəlib çatdısa, Zilhicə ayına gəlib çatdısa, həmin gün qurbanı kəsib sonra saçı qırxmaq olar. Və ya saçı qırxıb sonra qurbanı kəsmək olar. Və ya daşı atıb sonra qurbanı kəsmək, qurbanı kəsib daşı atmaq. Yəni bu üç əməldə hansını digərindən tez etməyin, etsən heç bir eybi olmaz. Səhih hədisdə gəlir, Peyğəmbər s.ə.v. soruşurlar, deyir ki, eybi yox. Birinci saçını qırxır, sonra qurbanını kəsir. Peyğəmbər s.ə.v. deyir, lə hərəcə, lə hərəcə.
heç bir şey olmaz. Sonra Allah subhanahu aleyhi ve siz engel törədən səbəblərin olmamasına əmin olduğunuz zaman, yani arxayınsanız isə heç bir səbəb sizə mani olmayacaq, siz tam yerinə yetirəcəksiniz bu ibadəti. Hər kim ümrə ilə, ümrəni bitirdikdən sonra ihramda qadağan olan şeylərdən həccə qədər zövq alarsa, yəni həccin təmət dönübündən məhsər olan bir qurbanlıq versin. Qurbanlıq versin deyildikdə, burada üç şey qəst edilir. Sahabə deyir ki, bizə Peyğəmbər s.ə.v. üç şeyi kəsməyi əmr etdi. Dəvə, inək, yəni öküz və bir də qoç. Bunlardan ikisini isə müştərək kəsmək olar. Dəvə ilə öküzü hər birini 7 nəfər pul qoyub kəsə bilər. Elə bu da ona dəvalət edir ki, asanlıq olsun. Yəni, hamıya güc düşməsin. 7 nəfər birləşib bir dəvə və yaxud bir öküz kəsə bilərlər. Peyğəmbər s.ə.v. isə özü tək qadınlarının adından, yəni qadınların əvəzinə bir öküz kəsdi. Dəlildir ki, bir nəfər də bir öküz ya bir dəvə kəsə bilər. Sonra, hər kim qurbanlıq tapmasa, həcc əsnasında 3 gün, vətənə qayıtdıqda isə 7 gün oruz tutsun. Həcc əsnasında 3 gün deyildikdə, bu, ehrama girdikdən, yəni niyyət edib ehram paltarını giydiyin gündən istəyir, bab, Zilqədə ayının əvvəlindən olsun. O gündən ta Əyyəm-ü Təşriqin, yəni 11-12-13-cü günlərin Zilqədə ayının son 13-cü gününə qədər olan arada tuta bilərsən. Və ən əfzəli isə o 3 gün orucun tutulması, ən əfzəli. Zilhicca ayının 7-sidir, 8-sidir və bir də 9-u. Ən əfzəli budur. Əs-Səyyid-i Rahim Allah bunu belə izah edir. Sonra geri qayıtdıqda, vətənə qayıtdıqda deyildikdə də aləmlər ixtilaf etmişlər. Bəzilər deyir, yolda tutursan o 7 gün orucu, bəzilər də deyir ki, evə qayıtdıqdan sonra daha doğru və ya odur ki, istədiyin kimi tuta bilərsən. Yolda tuta bilərsən, evə qayıtdıqdan sonra da. Bu tam 10 gün kəsmədiyin qurbanı əvəz edir. Peyğəmbər s.ə.v-in etdiyi o həcc ziyarəti, o üç növdən biri qiran həcci. Rasulullah s.ə.v qurbanlıq heyvanı özü ilə Mədinədən Məkkəyə gətirmişdi. Odur ki, Peyğəmbər s.ə.v ehramdan çıxmadı. Kimlər ki, təməttü niyyət etmişdir, onlar ehramdan çıxdı. Yəni, ümrə ziyarətini etdikdən sonra, ehramdan çıxdı. Sonra həcc günləri başladıqda yenidən ehrama girdi. Peyğəmbər s.ə.v isə ehramdan çıxmadı. Ömər radiyallahu anh da elə bu ayəni dəlil gətirir və deyir ki, təməttü həcci etmək olmaz. Bu, onun iştihadı idi. Əvvəla Peyğəmbər s.ə.v bunu etməmişdi. Peyğəmbər s.ə.v qiran həcc etmişdir. İkincisi də Allah s.ə.v burada deyir, ətimmül həccə vəl umrə. Tamamlayın. Sonra da deyir ki, fəmən təmətdə bil umrəti iləl həcci. Ümrəni həcc ilə tamamlayın. Yəni, Peyğəmbər s.ə.v elə deyir ki, Ömər bin Xattab radiyallahu anhın iştihadı idi. Hacın İbn Abbas radiyallahu anhına deyir ki, Peyğəmbər s.ə.v-in təmətlə həcc edənlərə qadağan etməməsi və gələn nisaq qalsaydı, mən də təmətlə edərdim deməsi onu göstərir ki, bunu etmək caizdir. Əbu Cəmra rahiməullah gəlir İbn Abbas radiyallahu anhın yanına və təmətlə həcc barədə soruşur. Və İbn Abbas da deyir ki, get təmətlə həcc et. Sonra qurbanlıq heyvan barəsində soruşur. Ona deyir, ya dəvə kəs, ya öküz, ya da qoç. Ya da ki, 7 nəfərlə birgə birləşib o ikisindən birini, yəni ya dəvə, ya qoç kəsə bilərsən. Əbu Cəmra deyir ki, mən yatdım və yuxuda gördüm ki, bir nəfər məni çağırır və deyir ki, həccün məbrur və mutatun mutaqabbilə. Həccün qəbul olur və təmətdir o həccini edəcəksən. İbn Abbas radiyallahu anhına gəlib bunu danışdım. O dedi ki, Allah akbar. Sünnəti Abil Qasim sallallahu aleyhi və səlləm. Allahı ucaq tutandan sonra deyir ki, budur Peyğəmbər sallallahu aleyhi və səlləmin sünnəsi.
Yəni, tamam təhəccüd etmək caizdir. Və mühacirlərdən, ənsarlardan, Peyğəmbər s.ə.v-in qadınları belə edərdilər və Peyğəmbər s.ə.v onlara qadağan etməzdir. Həcc aylarının da hansı aylar olduğunu sizə dedim, Şəvval, Zilqidə və bir də Zilhiccə ayının 10 günü. İmran ibn Hüseyin radiyallahu anh deyir ki, təmattu ayəsi, yəni bu ayə Allahın kitabında nazil oldu və biz də Peyğəmbər s.ə.v ilə birgə bunu, yəni bu cür həcc ziyarətini etdik və Qur'an-ı Kerim də bunu bizə qadağan etmədi. Demədi ki, təmattu həcci etmək olmaz. Peyğəmbər s.ə.v vəfat edənə qədər bunu bizə qadağan etmədi. Sonra Allah s.ə.v deyir, bu ailəsi Məscid-ül Haramda yaşamayanlara aiddir. Yəni, Məscid-ül Haramda yaşayanlar belə şey edə bilməz. Onlar istisnadır. Allahdan qorxun və bilin ki, Allah şiddətli cəza verəndir. Ayəni görürsünüz nə ilə bitirir Allah s.ə.v. Bu cür gözəl ibadətə təhrik edir. Sonra yenə xatırladır ki, Allahdan qorxun. Əks halda bilin ki, Allah şiddətli cəza verəndir. Sonra deyir, Əl-Həccü əşhurun məlumət. Onu da bayaq dedim, hansı aylardır. Fəmən fərdə fihinnəl həccə fələ rəfəsə və lə fusuqə və lə cidələ fil həcc və mə təfəlu min xeyrin yələmhullah və təzəvvədü fəinnə xeyrə zədi təqvə və təkuni yə ulil əlbəd. Həcc ziyarətinin vaxtı məlum olan aylardır. Şəvval, Zilqeydə və bir də Zilhiccənin 10 ayı, 10 günü. Bu aylarda həcci yerinə yetirməyə niyyət edən, yəni ihrama girən kimsəyə həcdə və həcdə nə qadınla yaxınlıq etmək, nə günah işlər görmək, nə də mübahisə etmək var. Bu şey eləmək olmaz. Qadınla yaxınlıq etmək həcci batil edir. Günah işlər görmək öz dərəcəsinə görə ya həcci batil edir, ya kəffarə verməli olursan, ya da ki, naqis olur həcci. Mübahisə etmək də həmsinin sənin həccini naqis edir. Buna görə kəffarə və ya başqa bir şey lazım deyil. Siz nə yaxşılıq etsəniz, Allah onu bilir. Sonra Allah s.ə.v. deyir ki, özünüz üçün azıqə yığın. Ən yaxşı azıqə isə təqvadır. Allahdan qorxmaqdır. Ey ağıl sahibləri, məndən qorxunun. Bu ayədə fələ rəfəfə sözünün yaxınlıq etmək mənasında olmasına başqa, yəni əvvəlki ayədə, əvvəlki ayələrdə olan uhillə ləkum leylətə siyanən rəfəfü ilə nisəikum dəlalət edir. Orada Allah s.ə.v. deyir ki, Ramazan ayındakı gecələrdə qadınlarınızla yaxınlıq etmək sizə halal buyuruldu. Halal edildi. Burada da fələ rəfəfə, yəni yaxınlıq etmək qadağandır. Həcc niyyətini edən şəxs üçün yaxınlıq etmək qadağandır. Həcc niyyəti də haradan edilir? Miqatdan. Miqat yəni niyyət edilən yerlərdən. Zülhüleyfə, Yələmləm və s. 5 dən miqat var. Sonra Peyğəmbər s.ə.v həccin tam yerinə yetirilməsini, necə savab gətirməsini, nə qədər savab qazandığını, insanın nə qədər savab qazandığını hədislərdə göstərir. Bir hədislə deyir ki, Mən həccəfə lilləhi fələm yərfus və ləm yəxsub rəcəkə və mələdəfə olmur. Kim həcc ziyarət etsə, qadınla yaxınlıq etməsə, günah işlər görməsə, anadan olduğu vaxt, anadan olduğu kimi, yəni uşaq anadan olduğu tərtəmiz həcdən qayıdacaqdır. Başqa rəvayət gəlir ki, kim həcci tam yerinə yetirsə, onun mükafatı ancaq cənnətdir. Bir rəvayət gəlir ki, kim həcci tam yerinə yetirsə, əvvəlki günahları hamısı silinir. Bir rəvayət gəlir ki, kim həcci tam yerinə yetirsə, onun var dövləti, bərəkəti artar. 4 dənə hədis 4-ü də səhih hədislərdir. Sonra, mübahisə barədə Peyğəmbər s.ə.v deyir ki, Sibəbul muslim fusuq və qitəlhu kufur. Kim müsəlmanı söhsə, fasiqliyə etmiş olar, yəni günah etmiş olar, elə bu ayədə o qəst edilir, və lə fusuqa. Kim müsəlmanı öldürsə, küfr etmiş olar. Burada günahlar qəst edilir. Bu günahları etmək də həccin nöqsanlığına gətirib çıxarır. Sonra Allah s.ə.v deyir ki, özünüz üçün azıqə yığın. Kim nə yaxşılıq etsə, ancaq özünə edəcəkdir. Yəni, başqa iskisidən deyil. Özünüz üçün azıqə yığın dedikdə, azıqə yemək içməkdir. Həccə getdikdə özünlə yemək içmək götürməlisən. O vaxt müşriklər, kafirlər Kəbəni ziyarət etməyə gəldikdə,
deyirlər ki, biz Allaha təvəkkül edib yemək içməksiz çıxırıq. Allah bizə yemək verir. Elə ki, gəlib Kəbənin yanına çatırlar, başlayırlar dilənməyə. Allah subhanahu wa ta'ala bu ayəni nazil etdi ki, özünüzlə azlığı yığın, aparın. Amma görürsünüz, deyir ki, və xayru fəinə xayrə zəlib təqva. Ən xeyirli azlığı isə təqvadır, Allah qorusun. Bu artıq qiyamət üçündür. Və əməllər, Allahdan qorxu o əməlləri ki, edirsən qiyamət üçünü, ahirətdə sənə fayda versin. Ən gözəl azlığındır. Bu azlığı ki, kimdə yoxdur, bu azlığasız əli boş gedəcəkdir. Səhih hədisdə Peyğəmbər s.ə.v deyir ki, var dövlətin, yaxınların, oğluma qəba və s. Və bir də əməlin misalı üç dostu olan kimsənin misalına bənziyir. O dostlardan biri deyir ki, nə qədər ki, sağsan, mən səninləyim. Elə ki, öldün, nə mən səni tanıram, nə də sən məni tanırsan. Bu, onun var dövlətidir. İkincisi deyir ki, nə qədər ki, sağsan, mən səninləyim. Elə ki, qəbrə qoyuldum, nə mən səni tanıram, nə də sən məni tanırsan. Bu da onun yaxınlarıdır. Qəbrə qoyub, çıxıb gelir və salın, unudurlar. Üçüncü dostu deyir ki, ölüyikən də, diriyikən də mən səninlə dostam. Yəni, bu əməllərdən özünüzə qiyamət üçün azıqəni yıxın. Və Allah subhanətə alə Adəmlə Həvvəyə onun zürriyyətinə, yəni nəslinə geymək üçün paltar verir. Əyin baş. Sonra da deyir ki, وَلِبَاسُ تَقْوَ زَلِكَ خَيْرِ Təqva libası isə daha xeyirlidir. Təqva yoxdursa, onun sanki heç libası yoxdur. Təqva yoxdursa, Allah qorxusu yoxdursa, onun sanki heç libası yoxdur. Bir nəfərə, bir sahabə nəsiyyət edir. Allahdan utanmağı, qorxmağı. Peyğəmbər s.ə.v də onu görür, deyir ki, nə nəsiyyət edir sənə? Həya imandandır. Onun imanı yoxdursa, Allahdan qorxmursa, nə qədər nəsiyyət etsən ona fayda olacaq. Bu adam ki, Allahdan qorxmur. İmanı yoxdur. Ona nə qədər nəsiyyət et ki, adam kimi giyin, utan, ona faydası olacaq. Xeyr. Peyğəmbər s.ə.v deyir ki, Mən yetəzəvvət fi dünya yənfəğu fil əxirə. Kim dünyada üçün arzıqa yıxsa, həmin o arzıqa onun üçün axirətdə fayda verir. Əlbəttə ki, burada var dövlət qəst edilmir. Burada ancaq yaxşı əməllər qəst edilir. Sonra Allah subhanahu teala deyir ki, Ləysə aleykum cünahun ən təbtəğu fadlə min rabbikum. Əizə fattum min arafatin, fəzkurullah indəl məş'əril harami, vədkuruhu kəmə ədəkum, və in kuntum min qablihi ləminət dualliyin. Rəbbinizdən lütf diləmək, yəni, həcv mövsümündə ticarət edib ruzu qazanmaq sizin üçün günah deyildir. O zaman həcv vaxtı ticarət edənlərə eyv qoşurdular ki, həcvdə də ticarət etmək var. Allah subhanahu teala açıq aydın, ayə nazil edir ki, həcv vaxtı ticarət etmək sizə qadağan edilməmişdir. Lakin alimlər burada bir şeyi qəsd edir ki, həcv vaxtı, ziyarət vaxtı, ibadət vaxtı o ticarəti etmək olmaz. Yəni, Kəbənin ətrafında tavaf edə-edə ticarət etmək olmaz. Səfa və Mərva dağları arasında səy edə-edə ticarət etmək olmaz. Və s. ibadət vaxtı ticarət etmək olmaz. Ancaq minada qaldığın günlər əyyam-ı təşrik və ticarət etmək caizdir. Sonra deyir, Ərafatdan axışıb gəldikdə Məşərul Həramda, yəni Müzdəlifədə Allahı yada salın. Onu yada salın. Bir halda ki, o sizi doğru yola yönədir və bundan əvvəl siz az azanlardan olmuşsunuz. Azanlardan olmuşsunuz, yəni İslamdan xəbərsiz olmuşsunuz. Ərafadan Müzdəlifəyə gəldikdə ki, Allah subhanahu teala bu ayəni deyir, buradan bir neçə nəticə çıxır. Birincisi, Arafada dayanmaq, Arafada qalmaq vacibdir. Qalmasan, həcb batil olur. Nə vaxta qədər Arafa sayılır, Arafada qalmaq və hara Arafa sayılır? Bəziləri deyir ki, ancaq o dağdır Arafa və çıxırlar dağın üstünə, dağın üstündən aşağı düşmürlər. Peyğəmbər s.ə.v deyir ki, Əl-Məqif kulli Arafa. O Arafa yeri hamısı Arafa sayılır. Təkcə dağ Arafa sayılmır. Harasında qalsan Arafa sayılır və Arafada qalmış hesab olmuşsan. Nə zamana qədər? Peyğəmbər s.ə.v deyir ki, sübh namazından əvvəl
az bir vaxta qədər gəlib Arafaya çatan, Arafada qalmış hesab olunur. Minadan 8-ci gün, 9-cu gün səhər-səhər çıxıb, gəlirsən Arafaya. Yəni, minadan səhər-səhər çıxıb, gələ bilməsən, o biri səhərə qədər Arafaya çatsan, Arafa sayılır. Səhərə qədər, fikirləcə təcrə qədər. Qalmasan Arafada, həc batil olur. Sonra, ikinci, Müzdəlifədə qalmağın və orada Allahı zikr etməyin vacib olması. Bu da vacibdir. Etməsən, buna görə qurban kəsməlisən. Məşərul haramdır. Haram deyilən vadi, haram bir vadi Müzdəlifə sayılır. Bu da dəlildir. İndi gələcək faydalardan biri ki, ora Müzdəlifə də haramdan sayılır. Müzdəlifə haramdan sayılır. Bu da bir nəticədir. Arafa isə halal olan yer sayılır. Nə üçün? Çünki rəhmə Allah deyir ki, Müzdəlifəni qeyd etməsi və Arafanı qeyd etməməsi ona dəlildir ki, Müzdəlifə haram olan yerdir, Arafa isə əksinə halal bir yerdir. Həmçinin nəticə çıxır ki, Müzdəlifədə Arafadan sonra qalmaq lazımdır. Yəni, Arafadan Müzdəlifəyə gəlmək lazımdır. Müzdəlifədə qalıb sonra Arafaya getmək olmaz. Yəni, bu tərsini etmək olmaz. Onda həc batil ola bilər. Həmçinin nəticə çıxır ki, Arafa da, Müzdəlifə də həc ayinlərindəndir, həc ziyarətinin alamətlərindəndir. Amr ibn-i İmun radiyallahu anh deyir ki, Abdullah ibn-i Amr mən soruşdum o Məşərül Haram barədə. Sustu. O vaxta qədər ki, Müzdəlifəyə çatdıq. Müzdəlifəyə çatdıqda dedi ki, sual verən haradadır? Mən bir daha ona müraciət etdikdə dedi ki, bax, buradır Məşərül Haram. Yəni, Müzdəlifə vadisi Məşərul Haram sayılır. Burada, bayaq dediyim kimi, siz azanlardan olmuşsunuz, yəni bundan əvvəl azanlardan olmuşsunuz dedikdə, yəni cahillərdən olmuşsunuz. Xəbərsiz, İslamdan xəbərsiz idiniz. Sonra, yenə Şinqid Rahim Allah deyir ki, burada Allah subhanət hələ deyir ki, Sümmə əfidu min həysə əfadən nəsi və istəxfirullah, innallaha qafur rahim. Sonra insanların axışıb gəldiyi yerdən siz də gəlin. Göstərmədi ki, haradan gəlin. Allahdan bağışlanmazdır. Diləyin şübhəsiz ki, Allah bağışlayandır, rəhmlidir. Burada göstərmək ki, haradan gəlin. Lakin o bir ayə ona sığlar ki, Arafadan gəldiyiniz zaman Allahdan bağışlanma diləyin. Yəni, Allahı yad etmək ki, Allahdan bağışlanma diləmək o yerlərdə ibadət etməkdən sayılır. Ayşə rədiyallahu anh deyir ki, Qureyş həc ziyarət etdikdə Müzdəlifədə qalardı. Oranı Humus adlandırırdılar. Başqa ərəb tayfaları isə Arafada qalardı. İslam gəldikdən sonra isə Arafada qalmaq, sonra da Müzdəlifəyə getmək vacib buyuruldu. Sonra Allah subhanət hələ deyir, فَإِذَا قَضَيْتُمْ مَنَاسِكَكُمْ فَذْكُرُ اللّٰهَ كَذِكْرِكُمْ أَبَاءَكُمْ اَوْ اَشَدَّ ذِكْرًا فَمِنَ النَّاسِ مَنْ يَقُولُ رَبَّنَا آتِنَا فِي الدُّنْيَا وَمَا لَهُ فِي الْآخِرَةِ مِنْ خَلَاقٍ Həc mərasimini bitirdikdə vaxtı ilə atalarınızı yad etdiyiniz kimi və bundan da artıq Allahı yad edin. İnsanlardan elələri də vardır ki, ey Rəbbimiz, bizə nə verəcəksənsə elə bu dünyada ver, deyirlər. Onun üçün axirətdə heç bir pay yoxdur. Bu ayənin təfsiri Mücahid, Rahim Allah bir cür təfsiridir. Deyir ki, onlar harada qurban kəsirdilərsə, orada qurban kəsin, yəni dədə-babalarınız harada kəsirdisə, Yəni, minada. Siz də orada qurban kəsin. Başqa təfsir də gəlir. Deyir ki, onlar ibadət etmək əvəzinə, Allaha çoxu-çoxu yad etmək əvəzinə, öz dədə-babaları ilə fəxr edirdilər. Elə ki, ziyarətini bitirirdilər, bir-bir ara çəkilib otururdular. Biri deyirdi ki, mənim atam filan kəs olub. O biri deyirdi, mənim atam filan kəs olub. Bu cürlə fəxr edirdilər. Allah subhanət hələ onlara Allahı yad etməyi Cahiliyyə dövründə olduğu kimi dədə-babalarını yad etməməyi əmr etdi. Və bəziləri də dünyanı arzu edirdi. Elə ki, ibadəti edib qutarırdı. Bunun əvəzini Allahdan dünyavi xeyrə nail olmaq istəmək üçün dua edib deyirdi ki, Allahümə cəlhu, amə qaysin, və amə xasabin, və amə vələdin həsənin. Allahım, bu ili bizim üçün bol yağışlı et, bol ruzlu et və bol gözəl övlad nəsib et bizə. Bu cürlə o ərəblər
Allaha dua edirlər. Allah subhanahu teala da bu ayəni nazil etdi ki, onlar dünyada o ruzunu istəyir, o neyməti istəyir. Ahirətdə isə onların heç bir payı olmayacaq. Yəni, ahirət üçün çalışmırlar. Amma sonra Allah subhanahu teala deyir ki, o minhum, artıq bu müminlərə aiddir. Mən yəxudu Rabbana ətinə fi dünya həsənətən və fi ahirəti həsənətən və qinə azəbən nər. Peygamber s.ə.v. dua edib deyirdi ki, Allahümme, Rabbana ətinə fid dünyə səntə və bil ahirətə səntə və qinə azəbən nər. Onlardan illərə də ev vardır ki, ey Rəbbimiz, bizə dünyada da yaxşılıq, yəni gözəl nimətlər ver, ahirətdə də yaxşılıq, yəni cənnət ver ki, ver və bizi o dəzabından qoru. Rasulullah s.ə.v. və sahabilər, müminlər belə dua edirdilər. Peygamber s.ə.v. bir kişini ziyarət edir. Bu kişi çox ağır xəstə olur. Rasulullah s.ə.v. ona müraciət edir, deyir ki, bir şey istəyirsən, Allahdan nəsə istəyirsən, deyir ki, bəli, mən deyirdim ki, Allahım, mənə nə verirsənsə, ayəni axirətdəki cəzanı, elə bu dünyada ver, bu dünyada görüm, ora saxlama, o axirətə. Rasulullah s.ə.v. deyir ki, elə dua etmə, sən ona dözə bilərsən, ona tab gətirə bilərsən, özü də təəccüblə, subhanallah deyir, sonra bunu ona bildirir ki, belə dua etmə. De ki, Allahümme ətinə fid dünya həsənətən və fil əxirəti həsənətən və qin azəbənlər. Dünyada da mənə bol-bol nimət verir, ahirətdə də mənə cənnətə nəsib et və məni cəhənnəm əzabından qoru. Və sonra Peyğəmbər s.ə.v. o kişi üçün dua etdi, o da şəfa tapdı, sağandı. Həmçinin Qətədə rəhməhullah bunu izah edəndə deyir ki, dünyada da salamatlıq, ahirətdə də salamatlıq. Salamatlıq umumən hər şeyi əhatə edir. Nimətləri də, cənnəti də və s. Hamısını əhatə edir. Yenə Qətədə bu ayəni izah edəndə deyir ki, bax, deyir, bəndə niyyət edir ki, ahirətə nail olsun və gözünü ona dikir ki, ancaq ona nail olsun və Allah yolunda ahirətə qazanmaq üçün xərcləyir, yaxşı işlər görür və Allah subhanahu teala da ona nəsib edir. Budur onun niyyəti, istəyi, onun xatirinə kədərlənməsi. Yəni, ahirətdə nəyisə itirdikdə ona kədərlənir ki, vaxtın onun nəyisə getdi və ahirətdən heç nə qazana bilmədim. Bir nəfər İbn-i Abbas radiyallahu anhın yanına gəlir və deyir ki, demək, bu ayəni, bu rəvayəti danışmamışdan əvvəl bu ayəni deyək. Allah subhanət hələ deyir ki, Ulaikə ləhum nasibun mimmə kəsəbu, Allahu səri'ul hisəb. Onlar üçün qazandıqları şeylərdən, etdikləri yaxşı əməllərə görə ahirətdə bir nəsib, yəni böyük bir mükafat vardır. Allah tez haqq hesab çəkəndir. İbn Abbas radiyallahu anhın yanına bir nəfər gəlir, deyir ki, mən bir cəmaatla müqavilə bağlamışam ki, məni özləri ilə həccə götürsünlər, həcc ziyarətini edin, yol boyu onlara xidmət edəcəyim. İbn Abbas radiyallahu anhın da deyir ki, bax, bu sənin qazandığındır. Ahirətin üçün qazandığın. Elə bu da Allahın dinidir. Sonra bu ayəni oxuy. Ulaikə ləhum nəsibun mimmə kəsəbu Allahu səri'ul hisəb. Və həmin o ayəni oxuyur. Doğrudan da Allah subhanətə alə tez haqqı hesab çəkəndir. Tezliklə o mükafatı bizə verəcək. Səbirsizliklə onu gözləməliyik. Sonra Allah subhanətə alə deyir ki, Vəzkurullaha fi əyyəmin mədudət. Müəyyən günlərdə Allahı yad edin. Yəni, burada əsasən təşrik günləri gelir. Zilhicə ayının 10-u, 11-i, 12-si, 13-ü bu günlər gelir. Bu günlərdə də İbn-i Umar radiyallahu anh bu ayəni izah edir, deyir ki, zikr etməyə aiddir həmsinin o daş atanda Allahı zikr etmək. Peyğəmbər s.ə.v hər daş atdıqda deyərdi, Allah vaqtlar. Hər daş atanda Allah vaqtlar deyib, Allah yad edib, o daşı atardı. Və həmsinin Allahı yad etməyə aiddir bu günlərdə yeyib içmək. Peygamber s.ə.v deyir ki, əyyəm-i təşrik, əyyəm-i əqlim və şurb. Yemə içmə günləridir, o təşrik günləri. Ye, iç, Allahı yad et, Allah həm sənə et. Həmsinin başqa hədisi deyir, əyyəm-i təşrik, kulləhə zəbh. Yəni, bu günlərdən istədiyin gündə qurbanı kəsə bilərsən. Onu da 11-də, 12-də, 13-də qurbanı kəsb olar. Sonra Allah s.ə.v deyir ki, وَذْكُرُ اللّٰهَ فِي اَيَّمِ مَعْدُودٍ فَمَنْ تَعَجَّلَ فِي يَوْمَيْنِ فَلَا اِثْمَ عَلَيْهِ وَمَنْ تَأَخَّرَ فِي فَلَا اِثْمَ عَلَيْهِ لِمَنْ اتَّقَى فَاتَّقُوا اللّٰهَ وَاَلَمُوا اَنَّكُمْ اِلَيْهِ تُشَارُونَ. Müəyyən sayda olan günlərdə, yəni 11-12-13-ü Allah'ı yad edin. Kim
2 gün ərzində mərasimləri yerinə yetirib Mina vadisindən Məkkəyə dönməyə tələsərsə, yəni 12-ci gün, ona heç bir günah yoxdur. Bir şərtlə ki, hədisdə gəldiyi kimi o gərək gün batmamışdan əvvəl Minadan çıxsın. Kim Zilicə, yəni 13-ündə Mina vadisində yubanarsa, ona da heç bir günah yoxdur. Əksinə, artıq savab qazanacaq. Bu, Allahdan qorxanlara aiddir. Allahdan qorxunma, bilin ki, onun huzuruna toplanacaqsınız. Toplanmayacaqsınız. Sonra Allah Subhanahu taala deyir ki: "O minen nas men yu'jibuka qawluhu fi hayati dunya wa yashhadu Allah ala ma fi qalbihi wa huwa aladul khasam." İnsanlardan eləsi də vardır ki, onun dünya həyatında yaxud dünya həyatına dair söylədiyi səni heyran edir. O qəlbində olana səmimi olduğuna Allahı şahid göstərir. Halbuki o ən qatı mübahisəsidir. Aladul khasam. Ən qafi mübahisəçi. Peyğəmbər s.ə.v. belələrini hədisdə təsvir edərək deyir ki, İnnə əbğadar ricəli ilə Allahi ələbül xəsan. Allah yanında Allahın ən xoşuna getməyən, Allahın ən çox qəzəbinə gələn kişi, yəni insan ən qafi mübahisəçidir. Qafi mübahisəçi dedikdə nə qəst edilir? Mücahid rahimə Allah təfsirində deyir ki, zalimun lə yəstəqin. Heç vaxt düzəlməyən zalim, həmişə zülm edir. Onun haqqını tapdalayır, bunun haqqını tapdalayır, haqqa baxır da onu göndə keydirərək aranı qarışdırır və s. Və onlar sərt ürəkli olur. Qəlbləri daşdan da pis olur. Allaha qarşı günah etməyə də heç vaxt utanmırlar. Sonra Allah subhanətə alə deyir ki, وَاِذَا تَوَلَّا سَعَ فِي الْاَرْضِ لِيُفْسِدَ فِيهَا وَيُفْرِقَ الْحَرْسَ وَالنَّسِلِ وَاللَّهُ لَا يُحِبُّ الْفَسَادِ. O dönüb getdikdə yeryüzündə fitnə fəsad törətməyə, həkimləri və nəsilləri məhv etməyə çalışır. Allah isə fitnə fəsadı sevmir. Dönüb getdikdə, yəni sənin yanından çıxdıqda başlayır yeryüzündə fəsad törətməyə, heyvanları məhv etməyə, insanları məhv etməyə, bacardığı qədər həkimləri, həkim sahələrini məhv etməyə, bacardığı qədər bunu məhv etməyə çalışır. Düşmənçilik məqsədi ilə zülm edərək və s. Sonra Allah subhanahu taala deyir: "Əgər qila lehu ittaqillah, axazatu al-izzatu bil-ism. Fahasbuhu jahannam wa labisa al-mihad." Ona Allahdan qorx deyilikdə lovğalıq onu günaha sürükləyir. Allahdan qorxmaq əvəzinə əksinə lovğalıq eləyir, özünü dartır. İnsan ki bu haqq üzərindədir. Və bu da onu günaha sürükləyir. Günahına nəyə gətirib çıxarır? Allah təala deyir: "Cəhənnəm ona kifayət edər." Bu dünyada hansı yerə gedib çatsa da, axirətdə onun yeri yenə cəhənnəm olacaq. Oran hər pis yataqdır. Libisəl mihəd. Sonra Allah Taala deyir, وَمِنَ النَّاسِ مَنْ يَشْرِي نَفْسَهُ اِبْتِغَاءَ مَرْضَاتِ اللَّهِ وَاللَّهُ رَعُوفٌ بِالْإِبَادِ. İnsanlardan eləsi də vardır ki, Allahın razılığını qazanmaq üçün canını da satar, canına da verər. Allah bəndələrə qarşı şəfqətlidir. Bayaq ki, dediyim o rəvayət ki, özünü döyüşə atır. Sahabilər qışqırıb deyir ki, özünü təhlükəyə atdı. Xeyr, o özünü təhlükəyə atmır. Əksinə, Allah yolunda özünü qurban verməyə atır. Və burada, bu ayədə, məhz mühacirlər və ənsarlar qəst edilir. Onlar ki, öz mallarını və canlarını verib cənnətə qadan aldılar. Allah yolunda onu verir, cənnəti satlandılar. Allah subhanətə alə deyir ki, Yə eyvələzinə əmənud xulü fissil mükəffətən və lə tətəbbi xutuvati şeytan innəhu ləqmalı umbin. Ey iman gətirənlər, İslam'a tam daxil olan, yəni onu bütövlükdə qəbul edin. Bir şeyə iman gətirib, digər şeyi inkar etmək olmaz. Şeytanın izi ilə getməyin. Yəni belə etsəniz, şeytanın izi ilə getmiş olacaqsınız. Şübhəsiz ki, o sizin üçün açıq açığa düşməndir. Şeytan sizə çox şey vəd edəcək. Lakin şeytanın vədinə uymayın. Çünki qiyamət günü gələcək, şeytan deyəcək ki, Allah da sizə vəd vermişdi, mən də sizə vəd verirdim. İndi isə mən ya öz vədimi xilaf çıxıram. Allah sizə vəd etdiyini isə görürsünüz. Və hamısı birlikdə cəhənnəm onda daxil olacaqlar. Sonra Allah subhanət hələ verir, فَاِنْ زَلَلْتُمْ مِنْ بَعْدِ مَا جَاءَتْكُمُ الْبَيِّنَاتُ فَعَلَمُوا أَنَّ اللَّهَ عَزِيزٌ حَكِيمٌ.
sizə açıq aydın dəlillər gəldikdən sonra bildirəsəniz, yəni doğru yoldan azsanız, bilin ki, Allah qüdrətlidir, müdrikdir. Qüdrətlidir intiqam almaqda, əzab verməkdə və s. Müdrikdir, yəni bütün işlərdə müdrikdir. Açıq aydın dəlil gəldikdən sonra, yəni halal da bəyan olduqdan sonra, haram da bəyan olduqdan sonra siz yenə öz bildiyini etsəniz, Allahın yolundan dönsəniz, əlbəttə Allah subhanətə alə sizi cəzalandıracaqdır. Və sonuncu ayəndə izah edək, bununla da bugünkü dərsimizi tamamlayaq. Allah subhanətə alə deyir, Əl yənzuruna illə ən yətiyəhumullahu fi zulalin minəl ghaməmi vəl mələikətu və qudiyəl əmr və ilə Allahi turcəul umur. Yoxsa onlar ancaq onu gözləyirlər ki, Allah bulut kölgələrində gəlsin, mələklər də gəlsin və iş bitirilsin. Bütün işlər Allaha qaytarılacaqdır. Əlbəttə Allah gələcəkdir qiyamət günü və səhih hədislə bu isbat edilib, həmçinin də başqa ayə ilə Allah subhanətə alə bu ayədə deyir ki, Kəllə itə dükkətil ardu dəkkən dəkkə və cəə rabbukə vəl mələku saffən saffə. Elə ki, yerlərzəyə gəlib parça-parça olacaq, sənin Rəbbin və səf-səf düzülmüş mələklər gələcəkdir. Hədistə də Peyğəmbər s.ə.v. deyir ki, Allah s.ə.v. əvvəlkiləri və sonrakiləri məlum olan bir gündə, qiyamət günündə, 40 il çəkəcək qiyamət günündə bir yerə yıxacaqdır. Onların gözləri göyə dikiləcək, bərələcəkdir. Haqq hesab olunmağı gözləyəcəklər. Və bu vaxt Allah s.ə.v. gələcək, ərşdən kürsüyə enəcəkdir. Sonra da carsı çağırıb deyəcək ki, ey insanlar, siz Rəbbinizdən razı deyilsiniz, razı qalmadınız və beləcə sonra haqq hesab başlayacaqdır. Allah subhanahu taala'nın qiyamət günü gəlməsi haqqdır və o gün mütləq gələcəkdir. Allahdan istəyən budur ki, Allah subhanahu taala beləcə bizə axıra qədər onun kitabını oxuyub başa düşməyi bizə müəssər etsin. Bizi doğru olanı doğru olaraq göstərib ona yönəlsin. Subhanakallahumma və bihamdik, əşhədu ən lə ilahə illə əntə, əstəğfiruka və ətubu ilayk.